Təcriddən biz sizə bal verə bilmədik. Vəqfdə 10-15 saniyədən sonra artıq, yəni səhv tutulacaq. Müttəsil mədlər 4-5 hərəkə, münfəsil mədlər isə ya 2 hərəkə, ya 4, ya 5 hərəkə olmalıdır. Kəzəlikə nəczi zalimin. Sənin bir dənə problemin var. O problem də, yəni mən təbii qarşılayıram o problemi. Çünki sən təzə girmisən bu arenaya. Əfələ təttəqun. Həmişəki kimi çox tələsirsən tilavət eləyəndə. Vallahu alimun hakim. Beyni musiqi ilə doludur, yəni avazla ki, beyin doludur. O eləmək istədiklərini eləyir, fikri yayınır orada kəlmələr. Sənin beynin qabağa qaçır biraz əslində. Qalə Rabbi şrah li sadri. Allahın salamı olsun əziz Peyğəmbərimiz Həzrəti Muhammed Mustafa sallallahu aleyhi və səlləmə və onun pak əhli beytinə.